Salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin 18 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Zərdabda yol tikintisinə 6,4 milyon manat vəsait ayrıldı. Azərbaycanda baş verən zəlzələ ilə bağlı Respublika Seismoloji Mərkəzinin baş direktoru Qurban Yetirmişli nələri açıqladı? Fərdi yaşayış evindən 4600 manat oğurluq edən şəxslər saxlanıldı. İndi isə daha ətraflı. Prezident İlham Əliyevin sərəncamı ilə Zərdab rayonunun 4000 nəfər əhalinin yaşadığı 4 yaşayış məntəqəsini birləşdirən Ağabağı, Kəndəbil, Şıxbağı, Nəzəralılı avtomobil yolunun tikintisinə Prezidentin Ehtiyat Fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 6,4 milyon manat vəsait ayrılıb. Azərbaycanda baş verən zəlzələ ilə bağlı Respublika Seismoloji Mərkəzinin baş direktoru Qurban Yetirmişli hadisə ilə bağlı nikbin fikirlər səsləndirib. O bildirib ki, ciddi tələfata səbəb olacaq yeraltı təkanlar gözlənilmir. Təkanın güc baş verməsi 10 saniyədən bir az artıq çəksə də elə bir qorxulu bir məsələ törətməmişdi. Yəni, bütün rayonlarda, dediyim kimi şimal rayonlarında, eləcə də Abşeronun Xəzər dənizinə yaxın hissələrində heç bir fəsadlar olmayıb, heç bir dağıntılar yoxdur. Yəni, elə gecə ilə də, səhər də necə lazımdır, fövqəladə hallar da, onların əməkdaşları da yerlərdə araşdırıblar, baxıblar. Yeraltı təkanlar Azərbaycanın şimal rayonlarında daha çox hiss olunub. Xaçmaz sakinləri gecə saatlarında evdən çölə çıxaraq zəlzələ təlaşı keçiriblər. Azərbaycanın şimalında yerləşən Xaçmaz zəlzələ episentrinə daha yaxın olduğundan yeraltı təkanlar burada daha çox hiss olunub. Xüsusilə hündür mərtəbəli binalarda yaşayan sakinlər zəlzələ zamanı həyəcan keçiriblər. Xoşbəxtlikdən hər hansı dağıntı və tələfat qeydə alınmayıb, amma sakinlər qorxu dolu anlar yaşayıb. Biz 5-ci mərtəbədə yaşayırıq, təkanlar çox güclü idi, biz də çox qorxduq, bilmədik ki, hara qaçaq, nə eləyək. Amma düşdük aşağı, gördük cəmat hamısı aşağıdadır. Televizora baxırdım, bir də gördüm, böyle silkələnmə balaca oldu, sonra bir güclü təkan oldu, çıxdı getdi. Heç nə, sonra yoldaşım, mən, nəvə çıxdı balkona, gördü cəmat dökülüb yerə. Kendim gidip gelmeye başladım, anlayamadım yani. Sanki dışarıdan bir tren geçiyor da öyle bir sarsıntı gibi düşünün. Xaçmaz rayon Fövqəladə Hallar Komissiyası və müvafiq dövlət qurumları gücləndirilmiş iş rejiminə keçib, bütün yaşayış məntəqələri ilə əlaqə saxlanılıb, baş verə biləcək fəsadların aradan qaldırılması istiqamətində hazırlıq işləri aparılıb. Rayon ərazisində heç bir dağıntı, qəza, fəsad baş verməmişdir. Bugün səhər aldığımız məlumata görə də artıq təcili tibbi yardıma da müraciətlərimiz, qəzalarımız yoxdur. Qeyd edək ki, yeraltı təkanlar Xaçmazla yanaşı bölgədə yerləşən Qusar, Quba, Şabran və Siyəzən rayonlarında da hiss edilib. Ramiz Ramazanlı, Polad Tahirov, Aysən Ələkbərova, İTV Xəbər, Xaçmaz. Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi səfərbərliyi və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Xaçmaz rayon şöbəsində əməliyyat keçirib. Əməliyyat zamanı şöbə rəisi Rahim Ağayev saxlanılıb. Baş prokurorluq faktı İTV Xəbərə təsdiq edib. Bildirilib ki, məsələ ilə bağlı ictimaiyyətə daha ətraflı məlumat veriləcək. Bakıda Konstitusiya Məhkəməsinin 25 illiyinə həsr olunan Konstitusiya normalarının tətbiqi vasitəsilə qanunvericiliyin inkişafı mövzusunda beynəlxalq konferans keçirilib. Tədbirdə Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev, Prezident İlham Əliyevin konferans iştirakçılarına müraciətini təqdim edib. Konferansda Ali Məhkəmənin sədri İnam Kərimov, Naxçıvan Ali Məhkəməsinin sədri Saadət Bektaşi, Vəkillər Kollegiyası Rəyasət Heyətinin sədri Anar Bağırov və bir sıra dövlət rəsmi ilə yanaşı xarici ölkələrin konstitusiya məhkəmələrinin sədrləri, eləcə də hakimlər iştirak ediblər. Konstitusiya məhkəməsi 25 il müddətində çalışıb insan hüquq və azadlıqları sahəsində, konstitusiya dəyərlərin qorunması sahəsində fəaliyyət göstərsin və biz öz fəaliyyətimizi beynəlxalq təcrübə ilə və milli digər xarici məhkəmələrin təcrübələri ilə, Avropa İnsan Hüquqları Məhkəməsinin təcrübəsi ilə
zənginləşdirməyə çalışmışıq. Ona görə təsadüfü deyir ki, bu günləri 14 ölkənin nümayəndələri bizim tədbirə qatılıb. Bizim üçün çox şərəflidir ki, Konstitusiya Məhkəməsinin 25 illiyi ulu öndərimiz Heydər Əliyevin 100 illiyi ilə bir ildə və biz bu günləri onun çox rəmzi xarakteri var. Azərbaycan Konstitusiyasının yaradıcısı və müəllifi məhz Ulu Öndər Heydər Əliyevdir. Növbəti erməni təxribatı Gürcüstanda keçirilən Batumi Open beynəlxalq karate turnirində baş verib. Hadisə Azərbaycanlı idmançı Alika Semixova ilə erməni rəqibi arasında keçirilən final görüşündə yaşanıb. Belə ki, idmançımız qarşılaşmanın əsas vaxtında rəqibinə 2-0 hesabı ilə qalib gəlib. Bu zaman məğlubiyyəti həzm edə bilməyən erməni idmançı Alikaya yaxınlaşaraq üzünə zərbə indirib. İdmançımız isə soyuqqanlı davranaraq təmkin nümayiş etdirib. Dünya Federasiyasının prezidenti Hitoshi Kasuya orada idi və həmin Hitoshi Kasuya dərhal özü buna müdaxilə etdi və tələb etdi o idmançının qovulmasını ümumiyyətcə və ermənilərin şəxsən bizdən üzr istəməyə və onlar bizdən üzr istədi. Bununla bağlı biz Dünya Federasiyasına müraciət edəcəyik rəsmi. Həmin idmançı nəinki yarışdan, yəni bir neçə il o diskvalifikasiya olunmasını tələb edəcək. Hər bir pasiyenti narahat edən məsələlərdən biri alternativ dərmanlardan istifadə olunması və ya dərman sayının reseptdə çox olmasıdır. Bu barədə Milli Məclisin Səhiyyə Komitəsinin iclasında deputat Əhliman Əmiraslanov çıxışında deyib. Deputat problemin həlli yolu olaraq elektron reseptin tətbiq olunmasının gündəmdə olduğunu bildirib. Bu elektron resept məsələsi elə belə gündəmə gəlməyib ki, sui-istifadə halları var. Sui-istifadə halları var. Deyək ki, həkimlərlə dərman satışınla məşğul olan qurumlar arasında sövdələşmələr olur. Gəlin, açıq danışaq, mətbuat da var burada. Biz bunun hər addımda şahid oluruq. Bəzən lazım olmayan dərmanlar xəstələrə təyin olunur. Hamilə qadınların profilaktik müayinələri, onlara ambulator və stasionar şəraitdə göstərilən tibbi xidmətlər təminat alınıb. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyindən İTV Xəbərə verilən məlumata görə, bu tibbi xidmətlərə doğuşa qədər mamaginekoloji yardımın göstərilməsi və dispanser nəzarət daxildir. Hamiləlik və doğuşdan sonraki dövrdə zahı qadınların müşahidəsi, müalicə üçün tibb müəssisələrinə göndərilməsi də profilaktik müayinələr zamanı həyata keçirilir. Laborator tibbi xidmətləri daxildir. Qanın kliniki analizi, hepatit B, C, sifilis testləri, eləcə də screening testlər və Down sindromuna görə qan nümunəsində hormonların təyini icbari tibbi sığorta çərçivəsində qarşılanır. Stasionar tibbi xidmətlərə gəldikdə isə doğuş və klassik qeysəriyyə kəsiyi əməliyyatı icbari tibbi sığorta təminatına alınıb, yatış zamanı qidalanma, tibbi sərf, eləcə də dərman vasitələri sığorta paketinə daxildir, ödənişsizdir. Hacıqabulda polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində yerləşən fərdi yaşayış evlərinin birindən oğurluq edən əvvəllər məhkum olunmuş rayon sakini saxlanılıb. İlkin dindirilmə zamanı o cinayət əməlini etiraf edib və qeyd olunan oğurluq faktını tanışı ilə birgə törətdiyini bildirib. Araşdırmalar zamanı məlum olub ki, qabaqcadan əlbir olan tanışlar zərər çəkənə məxsus ünvana qanunsuz daxil olaraq oradan dəmir borular və digər tikinti materialları oğurlamaqla zərər çəkmişə ümumilikdə 4600 manat ziyan vurublar. Oğurluq hadisəsində iştirak edən digər şəxs də müəyyən edilərək istintaqa cəlb olunub. Dövlət Gömrük Komitəsi qaçaqmalçılıqla mübarizə, xüsusilə də narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması, həmçinin cəmiyyətin bu sayədə maarifləndirilməsi istiqamətində intensiv iş aparır. Komitənin hazırladığı növbəti qısametrajlı maarifləndirici video çarx Ağ Ölümün acı fəsadlarından, xoşbəxt gənc ailənin faciəsindən bəhs edir. Narkotiklərə yox deyək. Thank you.
Dənizkənarı parkda daha bir kaktusa ziyan vurulub. Bu barədə video görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, iyulun 1-də Bakı bulvarında çəkilən video görüntülərdə bir qadının kaktusun üzərinə yazı yazmağa çalışdığı görünür. Yayılan görüntülərdən sonra bulvar idarəsi nəzarət kameralarına baxış keçirib və hüquq mühafizə orqanlarına müraciət edib. Daxili İşlər Nazirliyinin polis əməkdaşları həmin qadını müəyyən edərək saxlayıb. O izahatında törətdiyi əməli etiraf edib və barəsində toplanan materiallar baxılması üçün məhkəməyə göndərilib. Vətəndaşlarımıza müraciət etmək istəyirəm ki, biz həddindən artıq xahiş edirik. Bu gözəllikləri araya ərsəyə gətirilməsi bir günün, iki günün, bir ilin, iki ilin işi deyil. Əgər idarə bunun, bu gözəlliklərin yaradılması istiqamətində addımlar atırsa, işlər görürsə, bunu qorumaq da bir vətəndaş kimi hər birimizin borcudur. Bu görüntüləri çəkib, sosial şəbəkələrdə yayan, ictimailəşdirən kəslərə də öz təşəkkürümüzü bildiririk. Çünki qınaq olan yerdə islah da olacaq təbii ki. Bu nöqtəyi nəzərdən mən ümid edirəm ki, belə bir hal bir daha təkrarlanmaz. Dənizkənarı bulvar idarəsinin müraciətlərinə baxmayaraq növbəti analoji hadisə baş verib. Belə ki, daha bir nəfər kaktusun üzərinə yazı yazmağa çalışıb. Çəkiliş qrupumuzla yanaşı trenddən olan həmkarlarımız da həmin vaxt ərazidə olublar. Yazı yazılıb ki, xahiş olunur, toxunmayın. Yazılıb ki, xahiş olunur, toxunmayın. Niyə yazırsınız? Bilmirdik. Davam edirik. Azərbaycanda Rusiyanın EurAsia Daily internet resursuna giriş məhdudlaşdırılıb. Qərara həmin nəşrin Qarabağda separatçı rejimin xarici işlər naziri kimi qələmə verilən Sergey Kazaryanla müsahibə dərc etməsi səbəb olub. EurAsia Daily hökumət yönümlü təbliğat resursu kimi tanınır. Xatırladaq ki, bir müddət əvvəl Azərbaycanda Rusiyanın RIA Novosti informasiya agentliyinin saytı bağlanıb. Bu orqanda separatçıların keçmiş dırnaqarası dövlət naziri Artak Beqlaryanla müsahibə dərc etmişdi. Rusiyanın Ukraynaya qarşı müharibəsi başladıqdan sonra bu ölkədə də bir sıra Azərbaycan kütləvi informasiya vasitələrinin saytları bağlanıb. İran Şanxay Əməkdaşlıq Təşkilatına tam hüquqlu üzv olub. Bu barədə qərar təşkilatın Hindistanın sədirliyi ilə keçirilən 23-cü virtual sammitində qəbul olunub. Üzv ölkələr bunun tarixi əhəmiyyətini vurğulayıblar. Beləliklə, İran təşkilatın 9-cu üzvü olub. Xatırladaq ki, Şanxay Əməkdaşlıq Təşkilatının ötən il Səmərqənd şəhərində keçirilən sammitində Tehranın birliyə üzvlüyü ilə bağlı memorandum imzalanmışdı. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saatda bu qədər. Növbəti buraxılışımız saat 20-də olacaq. Sağ olun, salamat qalın.